Bəs cərmələri ödəməyənlər? Cərmələri ödəməyənlər deyə bilirsiniz. Yenə İnzibati Xətalar Məcəlləsində müvafiq norma var. 30 gün müddətində cərmələrin ödənilməsi təmin edilməlidir. Ödənilməsə müvafiq qaydada ədliyyə orqanlarına bu borc yükü ilə bağlı məlumat göndərilir və vətəndaş bilməlidir ki, onun barəsində tətbiq olunmuş inzibati tənbih tədbiri, yəni pul cərməsi onun üzərində borc yükü kimi qalır. Hansısa formada məhkəmə tərəfindən əgər onun barəsində inzibati icraata uyğun olaraq o cərmənin ondan alınması üçün müvafiq tədbirlərin görülməsi təmin ediləcəkdir. Bu günləri 30 gün ərzində ödəmirsə, probasiya xətti ilə və məhkəmə xəttinin həmin cərmələrin ödənilməsi, yəni ədliyyə yerli ədliyyə orqanları tərəfindən bunun ödənilməsi təmin edilir. Və ödəmirsə, tapılmırsa, axtarışa verilir. Həmin axtarışda eyni zamanda polisə məlumat daxil olur müvafiq dövlət qurumundan və o axtarış üzrə həmin vətəndaş tapılaraq onun cərmənin ödənilməsi təmin edilir.